Hörmətli izləyicilər, əminəm ki, Gürcüstanda baş verənləri çox diqqətlə izləyirsiniz. Əlbəttə ki, biz təəssüf edirik ki, Gürcüstanda əhali tərəfindən Rusiya qanunu adlanan qanun 3-cü oxunuşda qəbul edildi. Baxmayaraq ki, Tbilisidə uzun müddətdir ki, ardıcıl aksiyalar gedir, insanlara etiraz edir, vətəndaş cəmiyyəti, müxalifəti etiraz edir, dünya etiraz edir, amma hökumət də möhkəm dayanıb və 3-cü oxunuşda da qəbul edib. Demək ki, Gürcüstan prezidenti veto hüququndan istifadə edəndən sonra da hakim partiya olan Gürcü Arzusu bəyan edib ki, veto onu da keçəcək. Yəni, onlar yenə də səs çoxluğu ilə əgər öz yeşilliklərini qoruyub saxlasalar, 84 səslə veto onu da keçə bilərlər. Ona görə də dünya tərəfindən, xüsusilə Avropa İttifaqı və ABŞ tərəfindən Gürcüstan hakimiyyətinə artıq sanksiyalar anonsu başlayıb. ABŞ-da artıq konqresə təklif olunub sanksiya layihəsi, həmin layihədə Gürcü Arzusunun bu şərt olaraq, deyək, Rusiya qanunu qəbul edən, ona səs verən deputatlarına fərdi sanksiyaların tətbiq olunması nəzərdə tutulur, vizasız gediş-gəlişdən imtina nəzərdə tutulur, onların bank hesablarının dondurulması nəzərdə tutulur və bir sıra başqa sanksiyalar da nəzərdə tutulur. Artıq Avropa İttifaqının 4-5 dövləti də Avropa İttifaqına təklif edib ki, Avropa İttifaqı da Gürcüstana ciddi sanksiyalar tətbiq eləsin. Elə bu günlərdə Avropa Birliyinin iki böyük dövlətinin, Almaniya və Fransanın rəhbərləri Olaf Scholz və Macron birlikdə Gürcüstana müraciət elədilər və onlar da açıq dedilər ki, bu qanunun axıra qədər qəbul edilməsi və hakim partiyanın israr eləməsi Gürcüstanın Avro inteqrasiya yolunu bağlayacaq. Və Avropa İttifaqına da təklif olunur ki, Gürcüstana qarşı sərt sanksiyalar tətbiq olunsun. Məsələ burasındadır ki, Gürcüstan uğurlarını son illərdə Avro inteqrasiya ilə əldə edib və onun itirəcəyi çox şey var. Çünki Gürcüstan nə əldə edibsə, Avropanın sərmayələri hesabına, kreditləri hesabına, grantları hesabına əldə edib. Biz zaman-zaman danışırıq ki, heç bir təbii resursu olmayan Gürcüstanda bütün iqtisadi göstəricilər Azərbaycandan üstündür. Adam başına düşən ümumi daxili məhsul, orta əmək haqqı, minimum əmək haqqı, bütün göstəricilər üzrə Gürcüstanda Azərbaycandan üstünlük var. Hansı ki, bizim bu qədər təbii sərvətlərimiz var. Gürcüstan onu necə əldə edib? Bəli, Avropadan, ABŞ-dan edilən yardımlarla əldə edib. Grantlarla, kreditlərlə, sərmayələrlə əldə edib. İndi onların hamısının dondurulması gəlir gündəmə. Bu da Gürcüstan üçün ağır fəsadlara gətirib çıxara bilər. Açıq deyək ki, gözümüzün qabağında bir siyasi qüvvənin öz hakimiyyət maraqları naminə öz ölkəsini çətin vəziyyətə salmağının nümunəsini biz görürük. Bəli, bu bir mənalı şəkildə Gürcü Arzusu partiyasının səhv siyasətidir. Bunu ha tərəfdən təhlil edəsən, elə öz maraqları baxımından da, Gürcüstanın maraqları baxımından da, ümumbəşəri dəyərlər baxımından da indi verdikləri qərarlar hamısı səhv qərarlardır. Və mən inanıram ki, günün birində onlar bunu başa düşəcəklər. Çünki Gürcü cəmiyyəti Avropa İttifaqından yanadır. Siz sual verirsiniz ki, bu vəziyyətdən istifadə edib Rusiya Gürcüstanı yenidən öz caynağına keçirə bilərmi? Əlbəttə, Rusiya bu barədə düşünür. Hətta müxtəlif səslər gəlir ki, bəlkə Gürcü arzusuna kömək etmək məqsədi ilə, yəni onların bu anti-qərb siyasətini rejimləşdirmək məqsədi ilə hətta bundan istifadə olunsun ki, deməli, Gürcü arzusuna kömək edib işğal elədiyi torpaqları Rusiya Gürcüstana qaytarsın. Hətta bu variantda müzakirə olunur. Yəni, Cənubi Osetiya və Abxaziyanın Gürcüstana qaytarılmağından da söhbət gedir. Amma inanın ki, nə Rusiya bunu eləməz, amma hətta bunu eləsə də Gürcü cəmiyyəti Avro inteqrasiya kursundan geri çəkilməz. Baxın, bu davam eləsə bu siyasət. Mən hələ də ümid edirəm ki, bu baskılar öz işini görəcək, hansısa bir kompromis tapılacaq. Yox, əgər belə bir kompromis tapılmasa, bu Gürcü arzusu iqtidarının özünə pislik etməsi ilə nəticələnəcək. Deməli, qarşıda onsuz da Gürcüstanı parlament seçkiləri gözləyir. Mən bundan əvvəlki müsahibədə vurğulamışdım ki, bu son mübahisədən əvvəl iqtidar partiyasının reytingi müxalifətdən üstün idi. Amma indi vəziyyət dəyişir və gün-gündən dəyişəcək. Baxın, hansı sanksiyalardan söhbət gedir? Təkcə rəsmlərə sanksiyalardan getmir söhbət. Gürcüstanlılar üçün çox önəmlidir
vizasız gediş-gəliş. Milyonlarla insan həmin bu vizasız gediş-gəlişdən istifadə edib öz həyatını yaxşılaşdırır. Ticarətdə sərbəstlik. Deməli, milyonlarla gürcü bundan istifadə edir və o cümlədən Gürcüstanın turizmi bunun hesabına həm də çəkilənir. Bütün bunların hamısı Gürcüstanı yerində, belə deyək ki, dondurub saxlayacaq, inkişafdan saxlayacaq. Gürcü xalqının vəziyyəti birdən-birə pisləşəcək və onların aqressiyası onları bu nemətlərdən, imkanlardan məhrum edən hökumətə yönələcək. Ona görə də hesab edirəm ki, Gürcü arzusu hökuməti, yəni bu partiyanın adıdır. Bu hərəkat ya indiki bu anti-qərb ritorikasından və əməlindən imtina edib kompromisə gəlməli, təzədən avro-inteqrasiya kursunu davam eləməlidir, yaxud da hansısa bir üsulla hakimiyyətini itirməyə doğru gedəcək. Çünki Gürcüstan cəmiyyətinin 80%-dən artığı üçün bu məsələ həll olunmuş məsələdir. Gürcüstan cəmiyyəti özünü Avropanın bir parçası bilir. Hətta Avropa Birliyinin üzvü olan ölkələrin heç birində Avropa Birliyinin tərəfdarları bugün Gürcüstanda olduğu qədər deyil. Baxın, bax buradan yaranıb, o söz həm də burada yerinə düşür ki, insanlar əlində olanları qiymətləndirə bilmirlər. Bugün həmin bir fransız, bir italyan, bir başqa, polyak, bunlar artıq Avropa İttifaqının üzvüdürlər. Onlar onun necə böyük bir üstünlük yaratdığını qiymətləndirmirlər. Onlar hesab edirlər ki, Avropa Birliyi olmadan da onlar yenə həmin üstünlükləri özlərində saxlaya biləcəklər və ona görə də onların xeylisində düzdür, 60-70%-lik bir dəstək var Avropa Birliyinə, amma daha 80%-in üstündə bir dəstək yoxdur. 80%-in üstündə Avropa Birliyinə dəstək harada var? Gürcüstanda var. Və ona görə də hesab edirəm ki, Gürcü arzusunun bu səhv siyasəti hardasa bir şlaqbağma gəlib dayanacaq. Gürcü əhalisi, Gürcü xalqı onlara qırmızı kart göstərəcək və Gürcüstan hakimiyyəti reallıqla barışmalı olacaq. Hələlik isə onlar çalışırlar ki, digər avtoritar rejimlərlə əməkdaşlıq şəraitində ölkədə həmin o demokratik dəyişikliklərdən bir addım geriyə atsınlar. Bir addım heç olmasa geriyə atsınlar. Bir daha vurğulayıram ki, Azərbaycan kimi repressiv mühitdən söhbət getmir. Hələ də Gürcüstanda, Gürcüstanın Azərbaycan, Belarus, Rusiya olmağı ümumiyyətlə gündəmdə deyil və bu mümkün də deyil. Söhbət avro-inteqrasiyanı yavaşlatmaqdan gedir, amma bununla da Gürcü əhalisi barışmayacaq və yer gəlmişkən bu bizim üçün daha bir parlaq nümunədir ki, xalqlar öz talihlərinə sahib çıxmalıdırlar. Xalqlar məhz özlərinin barışmaz, prinsipial, kütləvi, dinc mübarizələri ilə öz talihlərini yazırlar və bu bizə də aiddir. Biz də nə zaman həmin o kütləvi, dinc, prinsipial mübarizəmizlə talihimizi yazmağa başlasaq, bizim istədiyimiz kimi yazılacaq bu talih.